Azərbaycan şəxsiyyətinə salam. Moskva görüşləri ilə bağlı müzakirələri davam etdirir və məhz Moskvada görüşdə baş verən bir sıra hadisələrlə bağlı toxunulmalı olan məqamlar çoxdur. Bunların hər biri ilə bağlı hələ şərhlər uzun müddət davam edəcək, hələ bunların nəticələrini görəcək. Amma hər halda bu məsələləri tam təfsilatı ilə hər birimiz bilməliyik. Bu istiqamətdə söhbətlər getməlidir. Real intervyuda politoloq Eldar Namazovdur və Eldar müəllimlə bu istiqamətdə danışmaq lazımdır. Eldar müəllim, hər vaxtınız xeyir. Təşəkkür edirəm. Eldar müəllim, həqiqətən də Moskvada keçirilən görüş və ilkin olaraq bu görüşün nəticələrindən biz nəyi gözləyək? Əslində qalsa, şəxsən mənim aləmdə bu sıravi bir görüşdür. Düzdür. İnsanlar üçün bu böyük bir hadisədir ki, misal üçün, ekspertlər üçün üç prezidentlər, iki prezident və başnazır görüşüblər. Müzakirələrə aparıblar. Ancaq nəyə görə şəxsən mənim üçün bu adi bir hadisədir? Onun üçün mən bilirəm, bu Qarabağ konfliktinin həlli ilə bağlı hazırlanan, 10 illərlə hazırlanan planlar Minsk qrupu çərçivəsində və digər qruplarda sülh yolundan bu həll olunmadı. Azərbaycan ordusu öz sözünü dedi, biz torpaqlarımızı azad elədik, qarşı tərəf məqlub oldu. Amma o məqlubiyyətdən sonra müəyyən bir proseslər var ki, onlar artıq əks olunmuşdur bütün o sənədlərdə. O planlar var idi ki, sülh yolundan razılığa gəlirsə, ondan sonra hansı addımlarla bu işi aparmaq lazımdır. İndi bu sülh yolundan olmadı, bu müharibə yolundan oldu. Ancaq o sonraki mərhələ artıq bir çox hallarda, elə həmin sənədlərdə nə görə yazılıb, təqribən o yolundan da gedir. Misal üçün, Madrid prinsiplərində qeyd olunmuşdur ki, bu sülh sazişi imzalanandan sonra, yəni sülh prosesi başlayandan sonra 4 dənə işçi qrup yaranacaq. İşçi qrupun biri yolların açılmasıyla, kommunikasiyalarla, o cümlədən də Naxçıvanla Azərbaycan arasındakı o dəhlizdə də kommunikasiyaların açılması da nəzərdə tutulurdu. Bir işçi qrup yaradılmalı idi ki, bu sülh məramlarının əməliyyatını monitorinqini keçirmək, nəzarət eləmək. Bax, buna bənzər 4 dənə qrup olmalı idi. Biz indi nə görürük? Fatiqa olaraq Türkiyə ilə Rusiya bircə yaratıqları bu və bu yaxınlarda işə başlayacağı monitoring mərkəzi. Elə bir gün həmin o işçi qrupun bir variantıdır. Dünən iki görüşdə başnazirlərin müavinləri səviyyəsində bir işçi qrup formalaşdı üçün bu nəqliyyatından bağlı, kommunikasiyaların açılmasından bağlı, bundan bağlı hansı işlər görülməlidir, hansı layihələr həyata keçirilməlidir. Ondan bağlı işçi qrup yaradıldı. Yəni, biz gedirik həmin o sənədlərə uyğun olaraq. Ona görə ki, o sənədlərdə düzdür, bu sülh yolundan olmalı idi. Ancaq bu sülh yolundan olmadı. Azərbaycan güc tətbiq etməyə məcbur oldu və biz indi o mərhələyə gəldi ki, artıq konflikt elə bir üçün qalıb arxada. Həmin o ideyalardan indi istifadə edirlər. Bundan sonra da belə görüşlər olacaq. Güman edirəm ki, üçüncü bir qrupda yarana bilər işçi qrupu. Orada 4 qrup nəzərə tutulmuşdu ümumiyyətlə. Orada maraqlı məqamlar var. Orada, misal üçün, həmin sənədlərdə qeyd olunurdu ki, qaçqınlar öz doğma yurdyuvalarına qayıtmayana qədər, o cümlədən Dağlıq Qarabağın içində Azərbaycanlar qayıtmayana qədər, heç bir status məsələsi müzakirə oluna bilməz. Yəni, əvvəlcə kommunikasiyalar açılmalıdır, torbaqlar minalardan təmizlənməlidir, yollar çəkilməlidir, sonra Azərbaycanlılar qayıtmalıdırlar öz doğurma yurdyuvalarına, onlar üçün orada evlər tikilməlidir, qəsəbələr salınmalıdır. Ondan sonra onlar bir müddət Azərbaycanlılar və ermənilər orada bir yerdə yaşamalıdırlar. Yalnız ondan sonra artıq status müzakirə oluna bilər. Mən bunu niyə indi dedim? Ona görə üçün indi bu məqlubiyyətdən sonra erməni tərəfin və Ermənistanı müdafiə eləyən o erməni pərəst qüvvələrin əlində bir ciddi argument qalmayıb. Poiz gedib, Azərbaycan ordusu öz işini görüb, sadiş imzalanıb, məqlub tərəf öz imzasıyla, möhürünlə təsdiqləyib ki, mən məqlub olmuşam. Bir qarant da bu sülh sadişinə Rusiya dayanıb, bir qarant da Türkiyə dayanıb ki, öz bu monitoring mərkəzində iştirak edir. Amma prosesə mani olmaq, orada suyu bulandırmaq, orada hansısa bir
öz realiza edə bilmədikləri məqsədləri yenidən canlandırmaq üçün erməni tərəfinin və tutsun Fransanın ən çox indi erməni pərəst mövqedən çıxış edən dövlətin əlində bircə buna silah da deməzdim bir hansısa bir vasitə söz oyunudur da status məsələsi. Siyasi məsələlər həll olunmalıdır. Dünən bu vaxtda deməli Ermənistanın baş naziri də dedi mətbuat konfransında. Siz gördüyünüz üçün Azərbaycan prezidentinin çıxışında bu var idi, nə Rusiya prezidentinin çıxışında bu var idi. Açıq aydın görünürdü ki, iki dövlət özünə arxayın, öz gücünü bilən, imkanlarını bilən, görüşüblər ki, bu dəhliz məsələsini konkretləşdirsinlər. O dəhlizdən həm Azərbaycan istifadə edəcək, həm Türkiyə istifadə edəcək və Rusiya da istifadə edəcək. Ən az istifadə edəcək yəqin Ermənistan. Ermənistan başa düşür ki, bu layihədən, bu yolların açılmasından ən çox qazanan Azərbaycan, Türkiyə və Rusiya olacaq. Onların mənfəəti o qədər də böyük olmayacaq. Onların arasından keçən o hissə də çox balaca hissədir. Ona görə üçün adətən beynəlxalq koridorlarda nə cür hesablanır ölkələrin mənfəəti? Sənin payına düşən neçə kilometrdir, bu yolun neçə kilometrdir? Əgər Azərbaycanın payına düşür, misal üçün deyirəm, yüzlərlə kilometrlər, Türkiyənin payına düşür, minlərlə, Rusiyanın payına düşür də çox və s. Ermənistanın payına düşür, 37 kilometrlə. Bunlar adam olsaydılar, vaxtında bizlə sülh sazişi imzalasaydılar, sülh yolundan torpaqlarımızı qaytarsaydılar, orada bir şərt qoya bilərdilər ki, bu kommunikasiya açılanda bizim maraqlarımız orada nəzərə alın. Bizim payımıza düşən 30-40 kilometrdən biz heç nə əldə edə bilməyik. Və biz də şəhid vermədən, müharibə etmədən torpaqlarımızı geri alırdıqsa, onların bu xaişini nəzərə ala bilərdik. İndisə təbii ki, heç kim onların nə xaişini, nə maraqlarını nəzərə almaq fikrində deyil. Sən payıva nə düşür, onu da alacaqsan. O da çox cüzi bir şeydir. Ona görə də erməni tərəfi dünən orada elə bil ki, təsadüfi bir qonaq idi. Yəni, görüşürdülər iki prezident və bir də şikayətçi. Üçüncü tərəf yalnız şikayətlə məşğul idi. Əsir düşmüş əşkərlərlə bağlı həll olunmadı. Statusu müzakirə edə bilmədik. Hətta biraz Putinə də güya ki, bu hədə qorxu gəlir ki, mən bu məsələləri Minsk qrupu çərçivəsində də müzakirə eləməyə hazıram. Yəni ki, ay Rusiya, əgər sən Azərbaycanla mənə imkan vermirsən, bax bu formatda mənim maraqlı olduğum məsələlər müzakirə olunsun, onda mən gözləyəcəm Biden administrasiyasını Fransa ilə bir yerdə, ABŞ ilə bir yerdə başlayacaq bu məsələləri müzakirə eləməyə. Təsəvvür edin, bu Paşinyan gəlib Kremlində Putinə belə bir atmaca atır, o da döndü buna, baxdı, onun baxışı da çox maraqlı idi ki, belə diqqətlə üstünə baxdı ki, bu adam mənə mi hədə qorxu gəlir, mənə mi xox gəlir. Yəni, dünənki görüş mənim aləmdə o qabaqda nəzərdə tutulan silsilə bir görüşlərin bir hissəsidir. Çoxlu sayda belə bir görüşlər olacaq. Çox ciddi qərarlar veriləcək, yeni işçi qrupları da yaradılacaq. İndi biz o diplomatik, siyasi diplomatik yolla, qələbəmizin biz 90%-ını hərbi yolla götürdük, 10%-ını isə həm iqtisadi, həm demografik, həm diplomatik, siyasi yolla, iqtisadiyyat yolla, bax o 10%-ı biz indi həyata keçirmək üçün bax bu addımları atırıq və bizim də insanlarımız gərək bunu düzgün başa düşsün ki, bu əvvəlki dövr deyil, biz hər həftə bir bayraq indi sancmırıq. Bizim indi qələbə bayrağımız kommunikasiyaların açılmasıdır. Naxçıvandan Bakıya birbaşa dəmir yolun açılmasıdır. Karsdan həmin dəmir yolun birləşməsidir. Türkiyədən Azərbaycana, ondan sonra da Xəzər dənizindən Orta Asiya, ora güclərin daşınmasıdır. Sabah Pentagon da gələcək növbəyədən dayanacaq ki, mən bu yolda istifadə etmək istəyirəm. Mənim Əfqanistana göndərdiyim malları təyərə ilə çox baha başa gəlir. Dəmir yoluna istəyirəm, Türkiyəyə icazə ver, Azərbaycana icazə ver. Bu yoldan mən də istifadə edeyim. Xəzər dənizin vasitəsində Əfqanistana, bizim oradakı qoşun hissələrimizə, kontingentimizə nəsə bir mal göndərim. Yəni, bu çox ciddi geopolitik məsələdir. Bu bizim qələbəmizdir, uğurumuzdur.
Təsəvvür edin, cəmaat bunu başa düşməlidir ki, vaxtı ilə 100 il bundan əvvəl Türk dünyasının böyük oğlu Atatürk bir balaca torpağı oradan kopardı ki, mənim Naxçıvanla birbaşa sərhədim olmalıdır. Hə. Nə vaxtsa bu bizə lazım olacaq ki, Azərbaycanla quru əlaqələr yarada bilək. Və həmin o ideya 100 il yaşadı beyinlərdə, arzularda indi reallaşır. İndi reallaşır və ona görə də Qərb ekspertləri də, Rus ekspertləri də deyirlər ki, bu koridor Azərbaycan və Türkiyə üçün çox böyük geopolitik bir strateji əhəmiyyət kəsb edən bir koridordur. Və Azərbaycan buna nail oldusa, deməli burada Azərbaycanın qələbəsi artıq şəxsizdir. Yəni bir məqam da var. Məhz müharibəyə qədər ermənilərin bir qədər olaraq danışıqlarda müxtəlif bəhanə və səbəblər getirək, hər dəfə danışıqlar prosesini geriləməyə, pat vəziyyətinə salmaq cəhdləri var idi. Və dediyiniz kimi, indi də baxıram ki, hansısa bir əsası olmayan səbəbləri yenə də gətirməklə sanki bundan sonra post-münaqişə dövründə danışıqlarında problemlər yaratmaq istəyir. Hətta elementar minalanmış sahələr bəlli məsələdik olan xəritələr verilməlidir. Orada olan o silahlı şəxslərin məsələsi bir dəfəlik həll olunmalıdır. Azərbaycan sərhədlərinin konkret olaraq Ermənistan tərəfindən tanınması, bizim həmin o vacib olan dəhlizin çəkilməsi. Məndə belə təəssürat yanır ki, ermənilərin o revanşist içərisindəki o xisləti hələ də bizim üçün bu danışıqların üzərində müəyyən problemlərin yaratmasına gətirib çıxara bilər. Bilirsiniz, ola bilər. Mən bunu istisna etmirəm. Bəlkə də məhz elə bu variant, əsas variant kimi də gözümüzün qabağına gəlir. Hı-hı. Amma burada bir vacib bir həqiqət var ki, biz onu gərək nəzərə alaq, dərk edirik. Ermənilərin bax bu siyasəti onları gətirdi bu uçuruma. Ha. Bu məğlubiyyət. Onların ağlı başında olsa, onlar düzgün nəticələr çıxartsalar, onlar bu siyasətindən əl çəkib, Azərbaycanla Türkiyənin sərhədlərini açıb, iqtisadi dirçəlişə nail ola bilərlər, güclənə bilərlər. Yəni, özünü bu dövləti məhvdən xilas edə bilərlər. Onlar məhvə doğru gedirlər. Hə. Həm demografik baxımdan, həm iqtisadi baxımdan, hər bir mənada. Hətta Ermənistanın prezidenti dünyanın bir məqalə ilə çıxış elədi. Ermənistanın prezidenti yazır ki, bu üçüncü respublika, yəni SSR dağılandan sonra yaranmış, 91-də yaranmış bu üçüncü respublikona deyirlər. O artıq məhv olub. O yoxdur. Biz gərək sıfırdan indi oturaq və dördüncü respublikamızı yaradıq. Başqa səslərlə, başqa yanaşmalarla. Onun üçün bu eksperiment, bu üçüncü respublika artıq iflasa uğradı. Üçüncü respublika məhv oldu. Bunu deyən jurnalist deyil. Bunu deyən Azərbaycanlı hazır bir ekspert deyil. Ermənistanın prezidenti bu haqda məqalə yazır. Deyəcəm, biz sıfırdan başlamalıyıq. Hmm. Deməli, bu vəziyyəti başa düşən adamlar orada var. Siz dediyiniz bu yolla onlar getsələr, onlar ola bilsin ki, hansısa biz nəzərə tutduğumuz məsələni biz bir yarım ilə yox, bir ilə həll eləyəcəyik. Hmm. Hansısa bir məsələni biz bir ilə həll eləməli idik, ancaq ola bilsin, onu il yarım vaxtımız gedəcək. Yəni, burada müəyyən bir bizim üçün cüzi ləngimələr ola bilər bu məsələlərdə. Amma onlarsa, bu məğlubiyyətdən sonra, bu üçüncü respublikanın süqutundan sonra, onlar heç yeni şey də yarada bilməyəcəklər. Onlar artıq, bax bu böhranı dərinləşdirə, həm iqtisadi, həm demografik, həm daxili siyasət, həm xarici siyasət, hər şey onlarda böhran içindədir. Ona görə də onların prezidenti deyir ki, biz sıfırdan başlamalıyıq. Yeni bir respublika qurmalıyıq. Bacaracaqlarsa, deməli, onlar da rahat burada yaşayacaqlar. Azərbaycanla, Türkiyəyə sərhədləri açacaqlar. Yaxşı münasibətlər qurmağa çalışacaqlar. Bacarmayacaqlarsa, bizə hansısa bir məsələdə mane olacaqlar. Ancaq özlərini isə məhvə doğru aparacaqlar. Ancaq onda söhbət ondan gedəcək ki, Ermənistan adlanan bu respublikada ümumiyyətlə əhali qalmayacaq. SSR dağılandan sonra, 91-ci ildən sonra hər il onların deməli əhalinin sayı azalır. Hə. Hər il 28 ildir.
92-ci ildən bəri. Hər il onların əhalisinin sayı azalır. Ümumən o vaxtdan bəri bugünə kimi 2 milyon erməni Ermənistan əhalisinin siyasından çıxıb. İndi konkret olaraq orada real yaşayan 2 milyonun azdır. Haradasa 1 milyon bəziləri deyir 400 min, bəziləri deyir 1 milyon 800 min. Ona görə ki, kağız üzərində 3 milyona yaxındılar. Ancaq özləri də etiraf edirlər, rəsmi dövlət orqanları da etiraf edirlər ki, 30% kağız üzərində burada. Əslində yaşayır Rusiyada, başqa yerlərdə. Və oranın da artıq vətəndaşlarıdırlar. Sadəcə burada qeydiyyatdan çıxmayıblar. Real orada yaşayanlar təqribən 1 milyon 800 min, 700 mindir. İndi bu son 30 ildə onlar 2 milyon əhali itiriblər. İndi qalıb 1 milyon 800 min. Bu müharibədən da sonra demografik böhran daha da dərinləşəcək. Həlak olanların əksəriyyəti gənclər idi. Onlar adamlar üçün ailə qurmalıydılar. Onların uşaqları olmalıydı. Onları göndərdilər Qarabağa, Cəhbəyə və orada çox böyük itkilərdir, katastrofik itkilərdir. Və bu müharibədən sonra başqa valideynlər öz uşaqlarını artıq göndərirlər, qaçırdırlar Rusiya başqa yerə ki, burada mənim oğlum qala bilməz. Sabah aparacaqlar Qarabağa, orada da məhv olacaq. Yəni bu böhran, demografik böhran ona gətirəcək ki, bu qabaqdan gələn 20 ildə də bunların əhalinin sayı 1-2 milyon azalmalıdır. Ancaq azalmağa yeri yoxdur. İndi 1 800 mindirlər, 1 700 mindirlər. Hələ bu necə 2 milyon azala bilər? Deməli, oradakı əhali qalmayacaq. Siz dediyiniz yolla onlar getirsələr, demək olar ki, orada Ermənistan adlı dövlət artıq siyasi xəritədən də silinir. Özü silinir. Bu görüş eyni zamanda region üçün, söhbət təkcə mənim aləmdə təkcə Qafqazdan getirir, ümumiyyətlə çox böyük bir region üçün əla perspektivlər açır. İstər iqtisadi cəhətdən, logistika baxımından və geosiyasi nöqtəyi nəzərdən də çox maraqlı hadisələrin baş verməsinin astanasındayıq. Və bu hadisələrin hər birində ətrafda olan ölkələrin hər biri çox maraqlıdır ki, mənim inkişaf üçün ideal şansım var. Yenə də söhbət gəlir, dirənir Ermənistanın üstündə. Və Ermənistanın hələ də o revanşist ideyası plus böyük Ermənistan xülyaları hələ də başlarında qaldığında məndə belə təəssürat yanır ki, onlar həqiqətən deyəsən reallığı qiymətləndirə bilmirlər və yaxud da ki, onları sadəcə olaraq hansısa bir qüvvə başqa bir istiqamətdə yönəldir ki, regionda olan ölkələrin inkişaf etməməsi üçün mütləq Ermənistandan istifadə olunmalıdır. Bunun səbəbi var. Bunun səbəbi var. Səbəbi də ondan ibarətdir ki, əslindən qalsa, bax, bu Ermənistan adlanan Respublika, bu, öz kökləri üzərində qurulmuş bir dövlət deyil. Bu, geosiyasi, geopolitik projedir. Vaxtı ilə kabinetlərdə cızıblar ki, bax, bu yerə erməniləri köçürək həmi İrandan, həmi Türkiyədə. Burada Azərbaycanlılar çoxdur, burada Türkiyə var, İran var, Azərbaycanlılar var, hamısı müsəlman dövlətləridir. Burada özümüz üçün bir dənə plazlarım yaradı, xristiyan plazlarım. Yəni, bu bir geopolitik bir proje idi. Və ermənilər özləri də öz dövlətlərinə, yaşadığı torpağa münasibətləri ilə belədir. Onlar o torpağı abadalaşdırmaq istəmirlər. Azərbaycan prezidenti təsadüfən deməndi ki, yaxşı, bu torpaqları zəbt edibsiniz, deyirsiniz sizinkidir. Bəs niyə bu gündədir bu torpaqlar? Onların işi gücü geopolitik projeni həyata keçirməkdir. Yəni, sabah ola bilsin, Rusiya hücum edəcək, Türkiyənin darmadağını edəcək və Türkiyənin də bir 30%-ı, 40%-ını da biz Ermənistan adından, böyük Ermənistan orada o bizə çatacaq, buradan bəlkə Naxçıvanı tutacaq. Yəni, onlar indi yaşadığı yerdə normal dövlət, normal yaşayış deməli tərzi yaratmaq fikrində deyirlər. Yəni, bu ona görə ki, onlar dövlət kimi yanaşmırlar. Onlar geopolitik bir projedirlər. Və indi geopolitik proseslər ona gətirdi ki, bu projəyə indi ehtiyac yoxdur. Rusiya deyir, mən Azərbaycanla müharibə etmək istəmirəm. Mən Türkiyənlə də müharibə etmək istəmirəm. Mən İranla da müharibə etmək istəmirəm. Bəs onda bu nədir burada? Bu da deyir ki, bəs müharibə nə vaxt olacaq? Nə vaxt ay Rusiya biz Azərbaycandan Naxçıvanı qopardacaq? Nə vaxt, nə bilim, Türkiyədən o torpaqları qopardacaq? Bunlara başa salırlar ki, adam olun. O planlar artıq yoxdur. Bunların isə başqa bir ideyası ortalığa çıxartdığı bir dövlət olaraq, onların beynəlxalq bazara çıxartdığı bircə şey var. Türkiyəyə nifrət, Azərbaycana nifrət. Alveri bundandır.
kim Türkiye'ye ya Azerbaycan'a ziyan vurmak istiyorsa, Ermenistan der, ben buradayım, benim pulumu ödüyor, bana bir yardım edir, ben ne lazımdır pisliği eliyim Azerbaycan'a karşı, Türkiye'ye karşı. Bunların, biz gazı çıxardırıq dünya pazarına, biz nefti çıxardırıq, biz Azerbaycan'ın təbii sərvətlərini çıxardırıq. Biz Azərbaycanın böyük demografik potensialını çıxardırıq. Biz Azərbaycanın böyük maliyyə imkanlarını çıxardırıq. Biz Azərbaycanın logistika imkanlarını üçün şərqlə qərb arasında, şimalla cənub arasında onlar nə çıxardırlar? Türkiyə Azərbaycanın nifrət düşməsi. Bunların malı budur. O mala da alıcı artıq get-gedə azalır dünyada və bunlar da qalıblar belə ideyasız, perspektivsiz, məqsədləri yeni məqsədlər cıza bilməsələr, normal dövlət qurmağa çalışmasalar, təbii ki, bu dövlət siyasi səhnədən silinəcək. Anladım. Minnətdaram Zeldar bəy, çox sağ olun. Artıq Ermənistan tam iflasını görürəm yavaş-yavaş. Uğurlar sizə. Çox sağ olun. Həqiqətən də Moskva görüşündən sonra bəli, hamımızın perspektivi var və Eldar müəllimin dediklərinə tam razıyam. Ermənilər hələ də xeyrin nə olduğunu başa düşmürlər. Bu bizim problem deyil. Biz bəli onları haradasa başa salmağa çalışacağıq bundan sonra. Amma başa düşməsələr, sadə dilə desək, bu bizlik deyil. Salamat qalın, əsası odur.